İki sayılı Aslan Kommunal Merkezi'nde Dasent Nadir Adilov'un Gençsen başta kitabının imza günü keçirilib. Azərbaycan Universitetinin Elmi Şurasının müvafiq qərarı ilə nəşr edilən kitab tələbə və gənclərin şəxsi inkişafına yardım məqsədi daşıyır. Kitabın satışından əldə edilən vəsait könüllü tələbə təqaüd proqramına yönəldiləcək. Kitabda belə deyək, bütün məsələlər praktik formada verilib, müqayisəli formada, həm də yerli misallarla gənclərin kariyera quruculuğu, belə deyək, işə başlaması, könüllü kimi fəaliyyəti, asudə vaxtının təşkili, sosial şəbəkələrdə ki fəaliyyəti və s. axır. Yəni, kitabın dilinin də gənclərə daha asan olan bir dildə yazmışıq. Kitab yazılarkən müəllif assistentləri qismində tənqidçi kimi müxtəlif tələbələr bu prosesə cəlb olunub. Onlar öz tənqidi fikirlərini opponent kimi kitabın yazılır prosesində bildirirlər. Bu da məhz ona görə olub ki, kitab müasir zamanla ayaqlaşır, yoxsa ayaqlaşmır.